Prezident İlham Əliyevin yanvarın 5-də yayımlanan müsahibəsində bir sıra məsələlər diqqət çəkib. Məsələn, ölkə başçısının Xankəndi və Ağdamla bağlı səsləndirdiyi fikirlər müzakirə obyekti olub. Sitat: "Şərt deyil ki, hamı Bakıya gəlsin. Əksinə, bugün misal üçün Xankəndi kimi şəhərə Bakıdan, Naxçıvandan, başqa yerlərdən gəlirlər. Xankəndi və Ağdam azad olunmuş bölgələrin əsas şəhərləri olacaq." Qeyd olunan çıxış Bakıya alternativ paytaxt seçimi kimi dəyərləndirilir. İllərdir ki, bu mövzu ətrafında müzakirələr gedir və əksəriyyət müvafiq qərarın verilməli olduğunu bildirir. Xankəndi və ya Ağdam gələcəkdə ölkənin paytaxtı ola bilərmi? Global Info.az-a danışan deputat Arzuxan Əlizadə qeyd edib ki, prezident müsahibəsində azad edilmiş ərazilərdə artıq 70 min insanın yaşadığını qeyd edərək bu rəqəmin daha da arta biləcəyini bildirib. Bu il Xankəndində ciddi həcmdə investisiya qoyulub. Geniş miqyaslı bərpa quruculuq işləri həyata keçirilir. Vətəndaşların qayıtmasını təmin etmək məqsədi ilə ardıcıl və sistemli tədbirlər görülür. Bu çərçivədə Qarabağ Universiteti fəaliyyətə başlayıb və hazırda təxminən 1400-1500 tələbə müxtəlif fakültələr üzrə təhsil alır. Fakültələrin sayı artırılır, yeni tədris korpusları inşa olunur və bu sahədə gələcəkdə də mühüm irəliləyişlər gözlənilir. Eyni vaxtda Xankəndidə daimi məskunlaşma prosesinə də ciddi şəkildə start verilib. Deputat qeyd edib ki, Ağdam şəhərinin 100 min nəfərlik əhali üçün planlaşdırılması əsas hədəflərdən biridir. Şəhərdə geniş miqyaslı tikinti işləri aparılır, müasir infrastruktur yaradılır, yollar, otellər, istehsal müəssisələri və Ağdam Sənaye Parkı çərçivəsində layihələr həyata keçirilir. O cümlədən Ağdamın ətraf kəndlərində də formalaşma prosesi gedir və məskunlaşma artıq başlayıb. Ümumilikdə işğaldan azad edilmiş ərazilərə əhalinin qayıdışı, məşğulluğun artırılması, yeni müəssisələrin və iş yerlərinin yaradılması, eləcə də gələcəkdə Zəngəzur kommunikasiya qovşağının açılması regionun sosial-iqtisadi inkişafına ciddi töhfə verəcək. Arzuxan Əlizadə əlavə edib ki, Azərbaycan hökuməti bu istiqamətdə ardıcıl və məqsədyönlü işlər görür. Bütün bu proseslər uzun illər ərzində Bakıya yönəlmiş intensiv miqrasiyanın azalmasına da təsir göstərə bilər. Paytaxtda yaranmış sıxlıq, tıxaclar və mövcud infrastrukturun artan tələblərə cavab verməməsi ciddi narahatlıq doğurur. Bu baxımdan regionlarda məskunlaşmanın təşviqi xüsusi əhəmiyyət daşıyır. Prezidentin müsahibəsində səsləndirdiyi fikirlər bu məsələyə dövlət səviyyəsində ciddi yanaşıldığını bir daha nümayiş etdirir. Ancaq bütün sadalananların fonunda iki şəhərdən hansının paytaxt perspektivi anlayışı daşıyacağını indidən demək mümkün deyil. Gələcəkdə hər iki şəhərdəki məskunlaşma, quruculuq və yaradılan infrastruktur şəraitinə baxaraq bu barədə müəyyən mənada fikir bildirmək olar.